Həzi metrosuna yaxın Gənclik Parkının düz qarşısında yeni binada 3 otaqlı təzə təmirli mənzilimiz satışa çıxdı. Ümumi sahə 134 kvadrat. Hal-hazırda mənzilin qonaq otağında. Qonaq otağının ölçüsü genişdir. Görürsüz, 3 pəncərəlidir. Pərdəli üstür asılıb. İstilik sistemi kombidir. Qonaq otağının özünə məxsus eyvanı var. Keçək digər otaqları göstərim. Mənzilin dəhliz hissəsi. Qonaq otağının yanında mətbəx. Mətbəx mebeli tam yığılıb, aksesuarlar quraşdırılıb. Mətbəxin də özünə məxsus ayrıca eyvanı var. Bu eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb. Mənzilin görüntüsü Gənclik Parkınadır. Digər otaqları göstərim. Bura mənzilin əsas böyük yataq otağı. Bura sanitar qovşaq. Ümumilikdə olan sanitar qovşaqdır. Bütün aksesuarları yığılıb. Girən kimi sol tərəfdə dəhliz mebeli. Bura mənzilin çamaşır otağı. Bura ikinci yataq otağı. Bu yataq otağının da özünə məxsus sanitar qovşağı var. Əziz izləyicilər, gördüyünüz bu mənzil 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 134 kvadrat ümumi sahəsi var. Təzə təmir olub, yaşayış olmayıb. Sənəd müqavilədir. Qiymət 300 min manat. Real alıcıya yerində endirim olacaq. Kimin sualı varsa buyurub zəng edə bilər. Sağ olun.